Salam, hər vaxtınız xeyir, gözəl YouTube izləyicilərim. Mən Maksud Mahmudov, həmişə kimisinin qarşınızdayım. Əziz izləyicilər, hamımız gördük ki, ayın 15-i Azərbaycanın prezidenti İlham Əliyev Şuşaya Cıdır düzünə getdi və oradan da bizim dahi Bülbülün evinin yanına getdi və oradan çıxış elədi. Mən o çıxışı axıra kimi izlədim, bəli. Doğrudan da xoşuma gəldi ki, öz torpaqlarımız özümüzə qayıdıb. İlham Əliyev getdi, Şuşa məscidinə də Quran qoydu. Sağ olsun. Poladın atası Bülbülün heykəlinin yanından çıxış elədi və Poladın ev muzeyini göstərdi ki, bu erməni faşizmi bizim Bülbülün evinin başına nə oyun açıblar. Mən ilk öncə sizə həmin videodan bir qısa fragmenti göstərmək istəyirəm. Sonra davam edəcəm. Əzizlər, mən bunu niyə göstərdim? İlham Əliyev Bülbülün, dahi bizim bəstəkarımızın, kalifeyimizin heykəlini erməni şərəfsizləri necə pis hala salmışdı. Orada İlham Əliyevin bir sözünü hamımız qulaq astız. Polad gəlib atasının evini düzəldəcəkdi. Hə, Polad Bülbül oğlu. Səhv eləmirəmsə, Atvanov muzeyinə İlham Əliyev orada bir fraza işlədir ki, vaxtikən ermənilərlə gəlib baxmışdı. Və şərəfsiz. İlham Əliyev Azərbaycanın prezidentidir. Bəli, bugünkü gün Şuşa bizdədir. Sən Nujeli bu günləri Atovun ev muzeyi, Atoda olduğun evə gedməmsən. Sən gərək birinci gedməliydin. Artistlər getdilər orada, konsert verdilər. İlham Əliyev ora gedəndə sən səfirsən. Sən oturub Moskvada neynirsən? Hansı Azərbaycanlının problemini həll eləmsən? Açıq aydın deyir də, inşallah Polad gəlib atasının evini remont eləyəcək. Polad Bülbül oğlu, bilirsən niyə gəlmirsən? Sənin başın ermənilərlə pəncə o pəncə vurmaqdan açılır ki, gələsən. Sən gərək İlham Əliyev ora gedməmişdən qabaq gedib Atonun ev muzeyini ziyarət eləyirdin. Orada doğulub böyümsən. Çünki sən hər bir mənnivi, şərəfi, ləyaqətvi satmısan ruslara. Bax, budur. Mən ona görə İlham Əliyevin o çıxışını göstərdim ki, Polad gəlib. Atasının yəqin ki, evini təmir elətdirəcək. Yəqin yox, Polad Bülbül oğlu. Bu boyda Rusiyanın sən səfirisən, səlahətli nümayəndəsən Azərbaycan xalqının. Nə qədər bizim sərhəddə hamı gördü ki, Dağıstanda Azərbaycanlılar, analar, bacılar, gəlinlər, oğullar, uşaqlar aylarla sərhəddə qaldılar, keçə bilmədilər. Bir dəfə ora gəlmədin. Sən gəlmədin, Polad Bülbül oğlu. O boyda cəmaat həftələrlə antisanitariya yeməksiz Dağıstanla Azərbaycanın sərhədində palatqalarda qaldılar.
Cəmaət gildir-gildir ağlayırdı. Axırda hamısının cəmaətin üstünə şığıyıb bizim Azərbaycan cəmaətini döydülər Polad Bilbiloğlu. Səsvi sən orada çıxarmadın. Heç olmasa doğulduğun evi gəlib İlham Əliyevdən qabaq gəlib sən şərəfsiz Polad Bilbiloğlu gərək gəlib sən orada ilk iştirak eləməliydin ki bunu bizim şanlı ordumuzun əskərlərimizin nə qədər qanları, canları hesabına sənin atovun Azərbaycanımızın ermənidən 27 il həsarətində olan torpaqları qan tökdülər, canlarını qoyub şəhid ordular aldılar. Niyə gəlmirsən Polad Bilbiloğlu? Gəlmərsən də. Sən artıq Azərbaycanlı döyüsən. Sən Azərbaycanlı olsaydın o sözün böyük mənası var. İnşallah Polad gəlib atasının evini üçüncü kərəm deyirəm təmir eləyəcək. Sənin başın başqa şeylərə qatışıb Polad Bilbiloğlu. Sən heç vaxt Rusiyada yaşayan Azərbaycanlarımızın bir ucu Saxalində, biri gəlir Dərbənddə, biri orada, biri burada. Hansının halına yanmısan sən? Hansının? Hansı bu amonlar bizim bazarlarda yazıq evlərindən, eşiklərindən küsüb gəlib 1 manat, 5 manat, 10 manat qazanıb ballarını göndərmək üçün amon, Rusun amonu 2 dəqiqədən bir onları uzadır yerə zulüm verirlər. İtin zulmünü atalarından, analarından uzaq başlarına oynasırlar. Hansının problemini həll eləmişsən Polad Bilbiloğlu, barmağı qatda. Sən ancaq özün kimi bu şərəfsiz bəzi məmullar var, bir ikisindən başqa. Onların zakazları ilə işlər görərsən. Niyə görə Elvin Sayev nə eləmişdi ki? Rusiya vətəndaşıydı. Rusiyadan kulturunu qaçırtdın, yoldaşı Rusiya Peterdən səhv eləmirəmsə vətəndaşıydı. Qaçırtdırdın Ukraynada, Ukraynadan təhvil verdilər. Niyə? Bax sən busan. Polad Bilbiloğlu. Anadan olub doğulub böyüdüyü evi Qarabağımız, Şuşamız alınandan sonra, özümüzə gələndən sonra sən gedib baş çəkmirsən ha. Sən əgər atoğun, öz doğulduğun evə, öz doğulduğun torpağa qiymət vermirsənsə, sən bizim xalqa heç vaxt qiymət verə bilməzsən Polad Bilbiloğlu. Bax, sən belə şərəfsizsən, Allah da o rəhmət eləsin. Yenə deyəcəklər ki, maksud düz danışmırsan, mən nəyim səhv danışıram. Barmağınızı qatlayın, bu Rusiyada yaşayan Azərbaycanlılar bizə necə baxırlar orada? Bizə necə hörmət eləyirlər orada? Bax, bunun hamısının bahisçiliyi Polad Bilbiloğludur. Əgər Polad Bilbiloğlu bizim millətin ayağını Rusun ayağına verməsəydi, yəqin ki, bu problemlərimiz də olmazdı. Bax, mənim sözüm bu. Sağ olun, əzizləyicilər.